Əziz dostlar, elə evlər var ki, heç məhəlləsinin çəkiminə ehtiyac yoxdur. Çünki magistral yolun üstündə tanınmış bir yerdədir deyən bu evin, yəni məhəlləsini göstərdi elə ki, evi ifşa elədik. Evimiz 2,5 sotda 4 otaqlı paket kupçalı bir evdir. Elitli məhəllə, qapıya qədər asfalt. Jalüz qapısı, əl qapısı, həyəti döşəmə, söhbətgahı və əkin yerləri mövcuddur. Yerdən 10 daş kürsülüdür, 4 tərəfdən qoşa daşlıdır. Padvalı da göstərək zəhmət olmasa quraqlıq bir ərazidir. Sağ hissədən arxa hissəyə keçmək mövcuddur, zabor məsafəsi var. Balkon sistemli bir evdir. Bir dənə zəhmət olmasa həyətimizi geniş şəkildə götür. Buradan görünür ki, şəbəkə pəncərələrimiz qoyulub, evin işıqlığı yetərincə var. Bir dənə balkon hissəni təqdim elə. Kombi xətti də balkon hissədə yığılıb. Mətbəxdən balkona, balkondan mətbəxə keçmək mövcuddur. Bura bizim mətbəx hissəmizdir. Koridor sistemli də bir evdir. Solda bizim qonaq otağımız yerləşir. Və bunlardan əlavə 3 dənə də yataq otağımız var ki, birinci yataq otağını təqdim eləyək. 2,5 sotda Zabrat Maştağa yolunda magistrala 100 metr, marşrut aramanın girəcəyinə 2 marşrut 50 metr məsafədədir. Bunlar da ailə yataq otağımızdır. Aldın, propiskaya rahatlıqla düşürsən, ipotekaya tam yararlıdır. Qiymətimiz isə 128 min manat start qiymətdir. Real alıcı gəlsə, inşallah real da endirim olunacaq. Sağ olun, var olun, gələn görüşlərə dək.